İmpresyonizm dövrünün görkəmli sənətkarlarından biri fransız rəssamı Claude Monet. Monet'in işıq və rəngə vurğunluğu onun çoxilli tədqiqat və eksperimentlər aparmasına səbəb olmuşdur. Təbiətin çox sürətlə bir anda dəyişən çaralarını kətan üzərinə köçürmək istəyi onun əsas məqsədi idi. O, Sena çayı boyunca onu emalxananı əvəz edən qayıqla hərəkət edərdi. Monet hava şəraitində daimi və lokal rənglərin olmadığını aşkar etmişdi. O, hava şəraitindən asılı olaraq daim dəyişən rənglərin ötəri təəssüratlarını təsvir etməyi qarşısına başlıca məqsəd qoymuşdur. Bu əsər 1873-cü ildə çəkilmiş və Parisdəki D'Orsay muzeyində saxlanılır. Tabloda yaz mənzərəsi canlandırılıb və əsər impressionistlərin ilk sərgisində təqdim olunmuşdur. Arxa planda ağaclar arasında bir ev görünür. Ev üfüq xəttində yerləşərək ön və arxa planı birləşdirir. Evin damı və divarları səma ilə çəmənlik arasında rəng keçidi yaradır. Təpənin başında iki insan fiquru çəkilib. Onlar çətin görünən bir cığırla ön plandakı ana və oğulla bərabər əsas dərinlik verir. Əsərdə qırmızı lalələr əsas rol oynayır. Amma Monet onların arasına sarı güllər də əlavə edib. Bu kompozisiyanı daha da canlı, hərəkətli göstərir. Rəssam yaşıl fon üzərindəki qırmızı lalələrin parlaq təsirini ön plana çıxarır. Lalələri tam detallı çəkmədən, sadəcə qırmızı yaxmalarla onları uzaq perspektivdə göstərib. Ön planda bir ana və uşaq təsvir olunub. Oğlanın üzü sadə nöqtələrlə göstərən Monet, onu papağındakı lenti lalələr eyni rəngdə qırmızı boyayıb. Ananın əlindəki bənövşəyi çətir isə solğun yaşıl fon üzərində diqqət çəkir. Bu əsər Monet'in rəngi olan duyğularını və təbii hadisələri göstərmək bacarığını əks etdirən təsirli bir əsəridir. İmpresyonizm termini ilk dəfə tənqidçilərdən biri tərəfindən Claude Monet'in mənzərə əsəri olan Təəssürat, Doğan Günəş haqqında yazısında istifadə edilmişdir. Bu yazıdakı impresyonistlər, təəssüratçılar ləqəbini gənc rəssamın öz qruplarının adı kimi qəbul etdilər. Bu tablo 1872-ci ildə çəkilib və hazırda Parisdəki Marmont de Monet muzeyində saxlanılır. Əsər Le Havre limanında günəşin doğduğu anı təsvir edir. Yumşaq fırça toxunuşları və tez çəkilmiş rəng ləkələri ilə dumanlı hava, su və işıq harmoniyası yaradılıb. Dənizin üzərindəki kiçik qayığa düşən günəş şüası kompozisiyanın əsas vizual mərkəzidir. Bu əsər o qədər fərqli idi ki, tənqidçi ona ironik olaraq impresyonist, yəni təəssüratçı dedi. Və bu söz sonradan bütün bir sənət cərəyanının adı oldu və gənc rəssamlar öz qrupuna bu adı verməyə başladılar. Claude Monet'in Paris muzeylərini bəzədiyi başqa bir əsəri Suzan bağlarından danışaq. Bu əsər Monet'in şəxsi bağından ilhamlanaraq yaratdığı Suzan bağı seriyasına aiddir. Sakit su səthində üzən Suzan bağları və onların əksləri tablonun əsas mövzusudur. Monet burada perspektiv və üfüq xəttindən istifadə etmir. Baxış sanki birbaşa suya yönəlib. Rəssam işıq, rəng və suyun hərəkətini hiss etdirən yumşaq fırça toxunuşları ilə təbiətin sehrini çatdırır. Bu əsər tamaşaçını sakitliyə, müşahidəyə və dərin düşüncəyə dəvət edir. Ermitaj muzeyində isə Monet'in Xanım Sen Andres bağında əsərini görə bilərsiniz. Gündəlik həyat səhnəsindən olan Lançdan sonra silsilə əsərlərindən Manport, Ertel qayasının tağını görə bilərik. Monet'in əsərləri rəngkarlıqda yeni cərəyanın, impresyonizmin yaranmasına səbəb oldu. O, özü isə bu cərəyanın ən görkəmli məşhur nümayəndəsi kimi tanındı. Bütün ömrü boyu impresyonizmin əsas qaydalarına sadiq qalaraq yaratdığı müasir həyat səhnələri, mənzərələri kətan üzərinə və açıq havada, plenerdə işlədi. Monet Argenteuil qəsəbəsində yaşayıb və burada onlarla rəsm çəkmişdir. Onlar arasında Argenteuildə körpü, Argenteuildə yelkənlər əsərlərinin də silsilə olduğunu görə bilərik. Monet əsasən mənzərə janrında əsərlər yaradıb. O, eyni mənzərənin günəşli, buludlu havada, səhər və ya axşam işığında tamamilə fərqli təəssürat oyatdığına diqqət yetirmişdi. Bu təəssüratlar Monet'in London parlamenti, Rouen kilsəsi və Ot tayası silsiləsində olan əsərlərində də çox yüksək səviyyədə verilmişdir. Əgər bu əsər sizə də maraqlı gəldisə, bunu bir like-la bildirin. Kanala abunə olun ki, növbəti rəsm səyahətimizi birlikdə edək. Şərhlərdə isə öz sevdiyiniz rəssamı və əsəri bizimlə bölüşün.